30 ilin həsrəti bugün sevinç gözyaşları ilə sona çatdı. Zəngilanın Ağalı kəndinin sakinləri öz doğma ata-baba yurtlarına geri döndülər. Hər bir şəraitlə təmin olunan mənzillərin açarları öz sahiblərinə verildi. Artıq onlar bundan sonra öz doğma kəndlərində yaşayacaq, yenidən quracaq və yaradacaqlar. Uzun illər gözləri yol çəkdi, ümidlə gözlədilər. Və nəhayət o gün yetişdi. 30 il bundan qabaq mən 4 uşaqla, körpə uşaqlar qucağımda gəlmişdim. İndi oğlanlarım evlənib, qızlarım ailə qurubdu, nəvələrim var. Körpələrlə, bu balaca körpələrlə kəndə qayıdırıq. Çox sevinirəm. Mən sizə deyim ki, mən heç oranı görməmişəm. Mən burada doğulmuşam, burada böyümüşəm. 29 yaşım var artıq. Ya 29 yaşım olmağına baxmayaraq, özümü uşaq kimi hiss edirəm, ora köçəcəyim üçün. Bugün Zəngilanın Ağalı kəndinin sakinləri üçün unudulmaz xatirəyə çevriləcək. Səhər saatlarından bir neçə ailə Ağalı kəndinə yola düşdü. Azad olunmuş ərazilərimizə böyük qayıdışın ilk addımları atılır. Zəngilan şəhərciyindən Zəngilan şəhərinə artıq arzuların reallaşdığı yol bizi gözləyir. Məsafə azaldıqca həyəcan daha da artır. Sakinlər yolda qısa fasilə zamanı təəssüratlarını bölüşdülər. Çox həyəcanlıyıq, öz doğma vətənimizə getdiyimiz üçün, çox sevincliyik, şükürlər olsun bu günə, inşallah ucaq yaxınlaşırıq, yavaş-yavaş salamatçılıq olsun, yaxşı olar inşallah. 30 ildir getmədiyimiz torpağımıza, elimiz, obamıza gedir ömürlük. Əvvəllər qonaq kimi gedirdik, yəni Allahdan sonra da yeni bir gedirdik, gəlirdik. Amma indi bildik ki, köçürük bir oranın bir vətəndaşı kimi. Şükür ki, bunu bizə qismət elədilər. Ölkəmizin başçısı, ordumuz, xalqımız, dəmir yolun ətrafında birləşdi. 44 günə 30 ildə işğal altında olan torpağı 44 gün ərzində aldı. Bundan yaxşı nə olar? Ağalı kəndində bütün infrastruktur tam hazırdır. Sakinlərin yaşayışı üçün hər bir detal yüksək səviyyədə düşünülüb. Prezidentin xüsusi nümayəndəsi Vahid Hacıyev kənddə kifayət qədər iş yerlərinin olduğunu və sakinlərin məşğulluq baxımından əziyyət çəkməyəcəyini bildirib. İş yerləri var, mövcuddur. Dövlət qurumları artıq orada işləyirlər. İnvestisiya qoyulmuş şirkətlər var. Bərpa quruculuq işlərinə məşğul olanlar, şirkətlər mövcuddur. Və tək işləyən demək, həvəsi olsun, məşğulluqla bağlı heç bir narahatçılıq sıxlığı yoxdur. Sakinləri Zəngilana aparan yolun sonu yeni və xoşbəxt həyatın başlanğıcıdır. Onlar bir zamanlar əzizləyib, oxşayıb bağırlarına basıb arxasınca ağladıqları bu torpağın hər daşına, hər qarışına yenidən qovuşmağın sevincini yaşayırlar. Doğma vətənimizə 30 ildən sonra qədəm qoyduq. Şükür Allaha. Gəldik öz doğma vətənimizə, öz elimizə. İnşallah burada yaxşı günlər bizə nəsib olar, yaşayarıq. Çox sevinirik, çox. Onu sözlə ifadə eləmək olmaz. Həmi vətən həsrəti, həmi öz millətimiz, öz kəndimiz. Mən burada gedəndə 14 yaşım vardı. Zəngilanın Ağalı kəndindəyik. 30 illik həsrət sona çatdı. Kənd sakinləri yenidən öz doğma yurd yuvalarına geri döndü. Onlar bu torpaqlarda bundan sonra əbədi yaşayacaqlar. Zəngilan əsl sakinlərinin gəlişini bayram eləyir. Ağalı kəndinə köçən sakinlər hər cür şəraitə malik mənzillərlə təmin olunur. Yeni evimiz xoşuma gəldi, çox gözəldir, çox gözəl şəraiti var. Biz də burada can sağlığı ilə övladlarına, nəvələrimizi böyüdək, onlara töyləyəcək. Bugün Zəngilanın Ağalı kəndinə 10 ailə olmaqla ümumilikdə 58 nəfər köçüb. Proses qarşıdakı günlərdə də davam edəcək. Bu ayın sonuna qədər ümumilikdə 201 sakinin, 41 ailənin Ağalıya yerləşdirilməsi nəzərdə tutulur. Anar Əsədov, Mehriban Əhmədova, Aydın Bayramov, Xəzər Xəbər.